Sensiz budak budak eğilip sınır. Ömrümün duz tağı hardasan harda. Könlüm seni anır, sene sığınır. Demiştin döz atı hardasan harda. De gedib soruşum mən səni kimdən? Alım xoş sədanı mən hansı simlən? Necə doğma adın düşsün dilimdən? Dilimin duz dağı hardasan, harda? Bəlkə də heç yox amindi yadında, bari yadına sal son fəryadında, səni haralayır Tahir adında, bir hicran dustağı, hardasan, harda?